Rusya rəsmən açıq səma müqaviləsindən çıxıb və beləliklə həmin müqavilədən gələn öhdəlikləri də dayandırmalı olub. Bu deməkdir ki, Rusiyanın hərbi aviasiyası artıq NATO ölkələri ərazisində müşahidə həyata keçirə bilməz. Bununla bağlı qərar hələ 2020-ci ilin noyabrın 22-sində qəbul olunub. Vaşinqton dəfələrlə Moskvanın müqaviləni pozmaqda ittiham edib. Rusiya isə müqavilənin pozulmasına görə Amerika Birləşmiş Ştatlarını günahlandırır. 1992-ci ildə imzalanan açıq səma müqaviləsinə əsasən sənədə qol çəkən ölkələr digərlərinə öz ərazilərində uçuşları müşahidə etməyə icazə verirdi.